sağlam gün, ay. Ömür Klinikasının sponsorluğu ile sağlam gün, ay canlı karşınızda. Gününüz, ayınız sağlam olsun. Hər birinizi salamlayıram və vaxt itirmədən ilk həkim qonağımızı sizə təqdim etmək istəyirəm. Gözəllər gözəli, hər dəfə də efirimizə çox gözəl rənglərdə bir ayrı ab-hava qatan Rəhimə Atəş, Rəhimə Atəş Fizioterapiya və Rehabilitasiya Mərkəzinin baş həkimi, rəhbəri Rəhimə xanım Atəş studiyamızın qonağıdır. Xoş gəlmisiniz. Çox sağ olun Günay xanım. Sizin proqramınıza bu yaraşır. Əlimdən gəldiyincə uyumağa çalışıram. Özəl hazırlaşırsınız. Mən bunu duyuram. Görürəm. Bu çox xoşdur. Mən sizə təşəkkür edirəm. Özəlsiniz həqiqətən də, bilirsiniz. Sizin yeriniz məndə başqadır. Var olun. Çox təşəkkür edirəm. Siz də mənim üçün bir özəlsiz. Və Rəhimə xanımla bağlı bir xatırlatmamız var. Düşünürəm ki, bunu izləməyə dəyər. Çünki əsaslar bir arada toplanıb, dərhal sonra mövzumuzu elan eləyəcəyik. Bilirəm ki, bir çoxlarınızın haqqında məlumat almaq istədiyi mövzudur. Çünki çox aktual mövzulardan biridir. Hansı ki, bugün Rəhimə Atəşlə bərabər onu müzakirə eləyəcəyik. Rəhimə Atəş Məmmədovanı təqdim etmək istəyirəm. Elə bir mövzu ətrafında danışacağıq ki, bu mövzuya bilirəm çox qoşulanlar olacaq. Serebral iflic, serebral palsi nə deməkdir? Serebral palsi beynin hər hansı bir bölgəsinin zədələnməsi deməkdir. Oradakı hüceyrələrin ölümünlə sonuçlanan bir zədədən danışırıq. Üç tip formasında zədələnmələr olur. Anada olan infeksiyalar birbaşa uşağın beyin gəlişiminə təsir eləyən bir mexanizmdir. Bunun üçün deyirik, hamiləlik dönəmlərində rutin kontrollar doğru olsun, analizlər tez-tez verilsin, anadakı problemə yox, uşağa bağlı yarımçıq doğulmalarda çox vaxtı biz serebral palsi beyin zədələrini görürük. Beyin orada oksigensiz qalır və oksigensiz nahiyə qanlanmadığına görə həmin hüceyrələr ölür. Amma gələcək nəsillərinizi də düşünün, nəvələrinizi də düşünün. Xatırlatmaq etdik, mən komandamıza təşəkkür edirəm və doktorumuzun əlaqə nömrələrini qeyd etmək istəyirəm söhbətə keçməzdən əvvəl. Bir yerə qeyd edin, düşünürəm ki, Rəhimə xanımın qəbulunda olmağa dəyər, ən azı övladlarınızı müayənəyə gətirməlisiniz, özünüz müayənə olunmalısınız. Çünki vaxtında hər hansı bir xəstəlikdən xəbər tutmaq onun həm müalicəsinə kömək edir, həm də daha tez qarşısını almağa yardımcı olur. Əlaqə nömrəsi 070-400-0100 və Rəhimə xanım, Rəhimə Atəş Fizioterapiya və Rehabilitasiya Mərkəzinin baş həkimi rəhbəridir və hal-hazırda bizlə bərabərdir. Bir daha xoş gəlmişsiniz və bugün danışacağımız mövzu, elan etdim ki, çox aktual mövzudur. Onurqada disk yırtıqlarından danışırıq. Ümumiyyətlə, bu onurqada disk yırtıqları nədir, əlamətləri nələrdir? Ümumilikdə bunu tamaşaçılarımız üçün açıq. Günay xanım, disk yırtıqları, onurqada disk yırtıqları çox aktualdır. Çünki birinci nədən yaranır? Biz onurğamız fəqərələrdən və fəqərələr arasında disklərdən ibarətdir. Disklər amortizasiya rolunu oynayır. Yəni, fəqərələr üst-üstə gəlib, sıxışıb, sürtünməsin deyə hərəkətimiz üçün bu disklər bizim həyatımızda çox önəmlidir. Disklərin tərkibi mayedir. Yaşlandıqca yaşa bağlı yırtıqlar çox fərqlidir. Amma genel baktığımız zaman, ümumi baktığımız zaman her insan bir uzun ömür yaşadığı zaman bundan payını alır açıkçası, yırtıq olur veya en az protruziya olur. Maye azaldığı zaman disklerde zamanla, illerle ve möhkəmliyi azalır. Azaldığı zaman yırtıqlar yaranır veyahut da her hansı bir ağır yük çalışma dönemində aynı hərəkətlər, yanlış idman hərəkətləri. Yəni, travmalara bağlı da yarana bilir. Travmalara bağlı inanılmaz şəkildə disk yırtıqları yarana bilir. Ən çox biz disk yırtıqlarını onurğanın bel nahiyyəsində görürük. Çünki onurğanın bel nahiyyəsindəki fəqərələrin qalınlığı və disklərin qalınlığı, hündürlüyü digər nahiyyələrə, onurğanın digər bölgələrinə nisbətən daha hündürdür, daha qalındır. Demək ki, yarananda birinci bel nahiyyəsində yaranır. Birinci ilk yaranması bel nahiyyəsində. Əgər hər hansı bir travma boyunda və yaxud da döş nahiyyəsində onurğanın alınmamışsa, ümumi zamanla yaranırsa,
Bu birinci beldən başlayır. Çünki Allah-Tala bel nahiyəsinə daha çox yük düşdüyünə görə həmin nahiyədəki diskləri və fəqərələri daha fərqli, ən çox da disklərin qalınlığını daha hündür qoyubdur. Bunun üçün orada disklərdə həm travmaya meyillilik, həm çox oturan insanlar işə bağlı olaraq, peşəyə bağlı olaraq, bütün gün ərzində, təbii ki bu 5 gün, 10 gündən söhbət getmir, illərə bağlı, uzun illərə bağlı. Eyni pozisyonda qalma deyirik biz bunu, ayaq üstündə və yaxud oturaraq. Aynı hərəkətlər, yanlış hərəkətlər, travmalar, yanlış idman hərəkətləri, yaşlanmaya bağlı turqorun azalması və yaxud da elektrolitlərə bağlı yenə də eyni gəlirik bədəndə olan magnezium, kalsium, D vitamini, bu elektrolitlərin azlığı da degenerativ dəyişiklik. Osteoxondroz deyilir əslində, bunu hər kəs bilir, amma osteoxondroz əslində yırtığın başlanğıcından gələn bir problemdir. Yəni disklərdə degenerativ dəyişiklik başladı, bəzən onu hətta MRT-də biz gördüyümüz zaman bəzən pasientlərə qaralma, baxın dağılma, bunun kimi də izah eləməyə çalışırıq. Bunun nəticəsində onurğanın bel, döş və yaxud da boyun nahiyəsində torakal, cervikal və yaxud da lomber hissələri dediyimiz sakrumda çox az görürük. Bunu yırtıq görmürük, orada başqa problemlər görürük. Amma bu saydığım nahiyələrdə yırtıqları çox görürük. Dediklərinizdən belə bir ümumi məxrəcə gəlmək olar ki, bu hər yaşda insanda ola bilər. Yəni həm travmaya bağlı ola bilər, peşə xəstəliyi söylədiyi ola bilər, uzun müddət ayaq üstə qalan insanlar var. Hansı ki, iş görən zaman gün ərzində, məsələn, neçə saat çalışırsa, onun daha çox hissəsini ayaq üstə keçirir. Var belə insanlar ki, bir iş günü ərzində bir neçə dəfə əyləşə və yaxud da yemək yiyəndə bir dənə əyləşirlər, yəni o fasilə müddətində ayaq üstə olurlar və o insanlarda bu xəstəlik artıq qaçılmaz bir hal alır. Bu zaman onlar nələrə diqqət etməlidirlər? Yəni bu insanlara məsləhətiniz nə olardı? Peşəsi ilə bağlı, təbii ki, travmaya bağlı biz özümüzü hər zaman qorumalıyıq. Ağırlıq qaldırmaqdan biz özümüzü hər zaman qorumalıyıq və övladlarımıza da bunu aşılamalıyıq. Əgər peşəsi buna bu şəkildədirsə, bütün günü ayaq üstündə olursa və yaxud oturursa da, mütləq şəkildə bizim onlara müəyyən hərəkətlər, idman hərəkətləri göstəririk ki, onları iş çıxışında, işə getmədən əvvəl ən azından bunları etməlidirlər ki, oradakı oynaqda və oynaq ətrafındakı bütün hərəkət əzələ sistemini də işlətsinlər ki, orada ən azından bir qanlanmanı və yaxud da əzələlərin ölçüsünün normal şəkildə qalmasına kömək eləsinlər deyə. Yəni, bu qaçınılmazdır. Mütləq şəkildə bu hərəkətləri etməlidirlər, əgər həyatlarında belə bir peşələri varsa. Amma doğru şəkildə, bu dəfə də yanlış hərəkətlərdən də aynı isinməmiş dediyimiz hərəkətlər və yaxud da çox ağır yük qaldırılma idman hərəkətləri və yaxud da peşəsizdən bağlı da hərəkətlərdə yük daşımalıdır. Çox maraqlıdır. Hər hərəkəti ağır qaldırmasına baxmayaraq, doğru yerinə yetirildiyi zaman heç bir nahiyyə yük düşmür və yük tamamən oynaqlar arasında bölünür və hər hansı bir travma yaranmır. Bunun üçün bu çox önəmlidir. Çox önəmlidir. Bunun üçün belə, məsləhət üçün belə həkimə yaxınlaşıb, mənim həyatımda peşəm budur və yaxud da idmana getmək istəyirəm, mənim bir problemim, narahatçılığım yoxdur, amma doğrusunu bilmək istəyirəm deyə bir dəfə konsultasiyon olaraq görüşsələr belə bir planlama veriləcəkdir həyatlarından əlavə. Əlbəttə ki, yəni sadəcə bir planlama şəklində. Çünki bunu unutmayaq, biz idman salonlarımız çox önəmlidir, idmanın tərəfindəyik. Amma bunu bilməliyik ki, idmanda olunan hər şey doğru olmaya bilər hər insan üçün. Doğru hərəkət, mən bəzən bunu bəzi pasientlərimə deyirəm, 40 kilo ilə çalışıram idmanda. Deyirəm ki, məsələn, 20 kilo ilə çalışıb sayını çox eləsəm olmaz mı? Yəni, aşağı-yuxarı məntiq eyni gəlmirmi? Yəni, burada sadəcə bəlidir. Yəni, məntiq biraz da yönləndirmə önəmli olur. Bunlar nələ gəl ola bilər? Amma artıq bir yırtıq yaranıbsa, bunu necə biləcəkdir? Artıq var, bəli. Hansı əlamətlər? Bunu necə hiss eləyəcəkdir? Hər kəs diqqətlə dinləyir və öyrənmək istəyir ki, görəsən mən özümdə hansı əlaməti görürəm. Axı, özümüzdə axtarmağa başlayırıq bu zaman. Hansı əlamətləri özümüzdə görsək, bilək ki, bizdə artıq disk yırtığı yaranmağa başlayır və yaxud da Allah uzaq eləsin, yaranıb. Yaranıbdır.
İlk növbədə beldeki yırtıqlarla əlaqəli danışırıq, onurğanın bel nahiyyəsində disk yırtıqlarına əlaqəli məlumat verərsəm, beldə, çanaqda, hətta ayaqlara vuran ağrılar, uyuşmalar, keyləşmələr, oturub qalxında gücsüzlük, hətta yeriyəndə axsama əlamətlərini görə bilərik. Bu da dərəcələrlə bağlıdır. Və yaxud da boyunda, və yaxud da torakal nahiyyəsində varsa yırtıqlar, boyun nahiyyəsində boyunda, başda, qollara vuran ağrı şəklində ola bilir. Doktor, hər iki tərəfə vurur, yoxsa bir tərəfə əgər vurur? Əgər baskı bir tərəflidirsə, sağ tərəfli və ya sol tərəflidirsə, bir tərəfə vuracaqdır. Baskı iki tərəflidirsə, iki tərəfə vuracaqdır. Yəni, həm bir tərəf ağrıya bilər. Bir tərəf də ağrıya bilər, iki tərəf də ağrıya bilər. Yəni, bir tərəf ağrısa belə, bu artıq bir uyarıdır. Yəni, bir siqnaldır. Siqnaldır. Bəli, göstəricidir. Bəli, bir siqnaldır ki, mütləq şəkildə müayinəni olun. Və hər ağrı, hər uyuşma, əlbəttə ki, onurğa yırtığı demək deyil. Amma bir səbəb var ki, orada bir problem ki, mən ağrını həmin nahiyyənin ağlama səsinə oxşadıram. Necə, uşaq körpə vaxtı ağlayır. Səs verir, səs alır. Bəli, ağlayır, ya acdı, ya təmiz deyil, yəni ağlayaraq bildirir. Həmin nahiyyə orqanın da əslində danışma qabiliyyəti olmadığı üçün ağrı ilə məlumat verir. Çox gözəl vurguladınız. Yəni, məni eşit, bəli, məni duy. Məni duy. Bəli, bizə bir xəbər verir. Xəbər bəzən verir. Biz onu eşidirik, bəzən isə eşitməzliyə vururuq. Yaxud, amma yaxşı olar ki, vaxtında bəli, eşidək. Və yaxud da bir ağrı kəsici içirik, sakitləşir. Təbii ki, çünki hələ ağır dərəcədə olmadığı üçün bir müddət keçir. Niyə bu qədər ağrı kəsiciyə bilmirəm. Kimi dindirirsən, filan yerim ağrıyır, mən bir dənə ağrı kəsici içim. Amma onun fəsadlarını düşünmürlər. Çünki özümüzü sevmirik. Bağırsaq, sakitləşdirim, gedim işimi görüm. Yəni, günüm planlı şəkildədir, planlarım geridə qalmasın. Amma mən düşünürəm ki, insan üçün ən önəmlisi sağlamlıqdır. Elə mənim özümə də aiddir bu, amma mən ağrı kəsici içməyi sevmirəm. Bəli, sağlam bədəndə sağlam ruh olur. İlk növbədə bunu bilir. Yəni, insan canı ağrıyanda nə iş, nə heç bir şey gözdə olmur. Bunun üçün ağırlaşmadan, ağırlaşdırmadan müalicələrimizi almalıyıq ki, həm həkimlər rahat işləyə bilsin, həm insanlar daha nəticədən razı qalsınlar. Yəni, mən bu xəstəlikdə ilk başda müalicə necə baş tutur? Yəni, bu xəstəlik artıq var və çox yayılmış bəli, bir xəstəlikdir. Bəli, bəli, bəli. Demək olar ki, hər yaşda insana, hər yaşda nəsilə aiddir. İlk başda müalicəsi nədir? Biz müayinə etdiyimiz zaman, əslində ağrılar, fizioterapevt həkim olaraq söyləyəm, məni qorxutmur. Birinci növbədə müayinə etdiyim zaman, əgər əzələdə düşmüş ayaq dediyimiz pəncə tamamən sallanırsa və özünə çəkə bilmirsə və yaxud da sidik qaçırma varsa, ağrıların yanında saydıqlarımda atrofiya vəziyyəti görürüksə, əzələlərin bir ayağın bir-birindən arxlamasından söhbət gedir. Bu əlamətləri görürüksə, təcili bir şəkildə əməliyyat məsləhət görülür bu xəstələrə. Artıq görün, nə qədər ağrılaşdırıb deməkdir xəstə. Amma ümumi ağrı ilə gəlmişəm, biraz axsaya bilərəm. Biz onu müayinə etdiyimiz zaman tamamən görə bilirik ki, sinir baskısı var, amma onurğa beyin zədəsi yoxdur. Sadəcə baskı fondadır. Çünki belə izah edim. Əlimiz kəsiləndə necə kənarı yarı olur? Bəli. Daxildə də diskin içərisində olan nukleus yırtılır disk və nukleus pulposus mayası kanala tökülür. Kanala töküldüyü zaman sinir üzərinə təbii ki gələcəkdir. Bu ölçüyə bağlı olaraq sinir baskısı yaradır. Ağrı da bundan yaradır. Bəli, sinir baskısından. Mənim gözümün nahiyədə bəli, düşünün, yara ən daxildədir. Çünki hər yerimiz eyni hüceyrələrdə onsuz da. Burada gördüyümüz daxildə də proses eyni gedir. Görün nə baş verir ki biz artıq onun ağrısını hiss edirik. Ayağa artıq vuran. İş işdən keçəndən sonra demək biz onun ağrısını hiss edir də belə çıxır. Bəli, bəli, bəli. Demək ki, ağrı olan kimi dərhal həkimə müraciət etmək lazımdır. Yeri gəlmişkən yazanlar var. Mən bir daha doktorumuzun əlaqə nömrəsini xatırladım. Studiyamızın qonağı Rəhimə Atəş Fizioterapiya və Rehabilitasiya Mərkəzinin baş həkimi, rəhbəri Rəhimə Atəş. 070-401-00 hal-hazırda ekranlarınızda da görürsünüz, amma səsli şəkildə mən söyləyəndə siz daha çox qeyd edirsiniz. Qeyd edin 070-401-00, Instagram səhifəsi isə dr.rehimeatesfizioterapeut. Buyurun doktor, davam eləyək. Baxdığımız zaman sadəcə ağrılardırsa və biz müayinədə dediyim kimi əzələ gücü normal görürüksə, həm fiziki müayinəmizə, həm nöroloji, nevroloji müayinələrimizi elədikdən sonra qərarımızı veririk və MRT mütləq şəkildə baxılır. Əgər yırtıq şübhəmiz varsa, yırtıq şübhəmiz yoxdursa, təbii ki,
MRT'yi göndermeden de olabilir. Biz MRT'yi değerlendiririk. Bu da çok önemlidir. Siz bakan kimi bilirsiniz. Yanınızda mən dilaveri sizin kabulunuza getirmiştim. Onda da müəyyən bir ağrılar var idi. Çox vaxt da uşaqlarda da olur. Çünkü bilirsiniz, nəsə bilməyərəkdən nəyəsə qaldırırlar. Düzgün əyilib yerdən nəyəsə götürməyəndə belə hallar əmələ gələ bilər. Mən şübhələndim ki, onda da nəsə əmələ gələ bilər. Ya disk yırtıq ola bilər, nəsə ola bilər. Və Rəhimə xanımın qəbuluna apardım, müayinəsinə getdik. Rəhimə xanım baxan kimi dedi ki, Günay, MRT'lik bir şey yoktu. Ama görürüm, çok narahatsan. Etdirmek istersen etdir. Ama ben sana deyirəm, heç nə yoktu. Doğrudan da heç nə də çıxmadı, şükür Allah'a. Yani siz peşekarsınız. Müayenədə artık onu canlı şəkildə izleyəndə o ölçülərini belə görürsünüz ki, nə necədir. Bəli. Ona görə övladlarınızı, hələ hər yaşda olan övladlarınızı etibar eləyə bilərsiniz. Təkcə kiçiklər yox, böyüklər də müraciət eləyir. Çünki nə qədər ağır fəsadla üzləşən, ağır travmalara bağlı və müharibədə yaralanan bizim qazilər Elə Rəhimə xanımın Rəhimə Atəş Fizioterapiya və Rehabilitasiya Mərkəzində hal-hazırda bərpadadırlar və çox da gözəl nəticələr var. Yeriməyənlər yeriyirlər, axsayanlar düzgün yerişlə yeriyirlər, şükür Allah'a. Şükürlər olsun. Müayinə çox önəmlidir. Bəli, biz müayinədə yırtıq əlamətini görürüksə, mütləq MRT-yə göndəririk. Əlamət görmürüksə, MRT-yə göndərmirəm açıqçası. Çünki əgər çıxmayacaqsa, boşuna niyə bir diaqnostik müayinədən keçirdim xəstəni? Yırtıq müalicəsində 3 qrup şəklində mən öz praktikamdan biraz danışım. Bir qrup xəstələr müayinə edirəm, yırtıqları var. Yırtığın ölçüsü bizim üçün çox nə mənada önəmli deyil. Əgər İnsan var, kanalı dardı 3 milli yırtıq çox əziyyət verir. İnsan var, kanal genişdi 6 milli çox əziyyət vermir. Bunun üçün biz həm MRT-ni görürük, həm xəstəni. Xəstə də önəmli olan bizim üçün. Xəstənin klinik vəziyyətləri də önəmli olan bizim üçün. Və bunun üzərindən bir müalicə proqramı qururuq. Bəli, təbii ki, o vəziyyətdə biz əməliyyat düşünmürük. Həm fizioterapiya, elektroterapiya. Bura elektroterapiyada xüsusi avadanlıqlar. Avadanlıqlarda məntiq nədir? Həmin nahiyənin ağrısının götürülməsi, ödəmi götürülməsi, baskının götürülməsi, həmin nahiyənin qanlandırılması, əzəllər mütləq spazmaya girir. Mütləq demeyim, 80-85% spazmaya girir. Spazmanın çözülməsi ki, burada daha çox isti prosedurlar da verə bilərik. Lazer proqramları, dərin hissedicilər proqramları verə bilərik. Müəyyən tibbi rehabilitasiyon dediyimiz hərəkətlər müdaxilə eləyə bilərik. Bəzi manual terapiya istifadə edə bilərik. Bəzi yerdə artıq müvəqqətin... siz özünüz seçirsiniz. Tamamən yani biz xəstəyə bağlı olaraq seçir bunları. Xəstənin ağrılarına uyğun, vəziyyətinə uyğun. Və mən bilirəm ki, nə qədər əməliyyata gedəcək xəstələri siz ondan qaytarıb məhz fizioterapiya ilə o ağrıları, o dözülməz ağrıların qarşısını almışsınız. Bəli, o yani, da hal-hazırda yazan pasiyentləriniz də var. Mən onların hamısını oxusam təbii ki, vaxtımız yetməyəcək, amma mən sizə təşəkkür edirəm doktor. Bugün ətraflı şəkildə bu mövzu haqqında bizi məlumatlandırdınız. Bir daha söyleyeyim ki, bugün qonağımız Rəhimə Atəş Fizioterapiya və Rehabilitasiya Mərkəzinin baş həkimi, rəhbəri Rəhimə xanım idi. Doktorumuzla əlaqə saxlamaq istəyənlər çoxdur, yazanlar çoxdur. Mən bir daha əlaqə nömrəsini söyləyirəm. 070-400-0100. Ünvan olaraq da çox gözəl məkanda yerləşir. Siz istəyirsiniz onu söyləyin zəhmət olmasa. Nərmanovda Əhməd Rəcəblidə. Əhməd Rəcəbli küçəsində. Əhməd Rəcəbli küçədə çox gözəl bir bina və üzərində də Rəhimə Atəş Fizioterapiya və Rehabilitasiya Mərkəzi qeyd olunub. Çox sağ olun doktor. İnşallah gələn həftə görüşərik. İnşallah. Canlı sağlam gün ay davam eləyir. Siz bizə Ömür Klinikasını sponsorluğu ilə baxırsınız və növbəti həkimimizi vaxt itirmədən sizə təqdim etmək istəyirəm. Düzdür, ilk dəfədir bizləndir, amma bundan sonra onu tez-tez sağlam gün ayda görəcəksiniz. Günel xanım, doktor Günel Ümid Klinikasının rəhbəri, uşaq nevroloqu, eyni zamanda Avropa Uşaq Nevroloqlar Assosiasiyasının üzvü, Azərbaycan Tibb Universitetinin doktorantı, Ankara Tibb və Qazi Universitetlərində təhsil almış Günel Ümid. Hoş geldiniz.
Çox sağ olun, çox təşəkkür edirəm. Necəsiz doktor? Üçün. Şükür, yaxşıyam. Sizin haqqınızda çox eşitmişdim və bugün sizi görməyimə çox şadam. Düşünürəm ki, bizə çox faydalı olacaqsınız. İnşallah. Əslində sizdən soruşacağım çox suallar var. Elə bugünkü mövzunun içində də var bəzi məqamlar, amma düşünürəm ki, növbəti görüşlərimizdə də mən nəhayət ki, bu suallarıma cavab tapacağım. Dediyim kimi, Günel xanım, Günel Ümit uşaq nevroloqudur və ən ağır belə xəstəliklərlə bilirəm Bəli. Ki, siz üzə gəlirsiniz çox tez-tez və övladlarımıza sağlamlığını geriyə qaytarırsınız. Çünki psixoemosional durum çox önəmlidir. Elə bir çox xəstəliklərin yaranmasında Bəli. Da məhz psixoemosional durum da çox böyük rol oynayır və bugün uşaq nevrologiyasından danışırıq. Uşaq nevrologiyasında genetik faktorlar. Nələrdir bunlar? Nələrə diqqət ayırmalıyıq? Valideynlərə nə məsləhətiniz olacaq? Buyurun, söz sizdədir. Günay xanım, çox gözəl vurğuladınız. Uşaq nevrologiyası ümumiyyətlə mən deyərdim tip sahəsində ən çətin sahələrdən Bəli. Biridir. Nəyə görə? Çünki biz həm problemli uşaqlarla işləyirik, həm də valideynlərlə işləmək məcburiyyətindəyik. Çünki ana əgər övladı, bizim həssas yerimiz övladlarımızdır. Əgər ananın övladında problem varsa, deməli o ananın sağlamlığında, psixikasında, sinir sistemində artıq bir problem çox var. Çox zaman səhvi özümüzdə axtarmalıyıq. Səhv həqiqətən, yəni həqiqətən özümüzə diqqət ayırmalıyıq. Bəzi valideynlər var ki, həqiqətən özlərində səhvi, problemi axtarır ki, bəlkə mən nəyisə düz eləmədim də problemli uşaq dünyaya gətirdim. Bəzən olur ki, ailədə atalar, qaynatalar, qaynanalar gəlində problemi axtarırlar, onu günahlandırırlar və gəlinin həyatını cəhənnəmə çevirirlər ki, sən xəstə idin, sən də filan şeydi deyə uşağımız problemli dünyaya gəldi. Bəzən də həqiqətən analar hansısa dərmanı zamanında düzgün vermirlər, biraz qulaq ardı edirlər və uşağı ömürlük bu xəstəliyə duçar edirlər. Hansı ki, 1-2 ayda bunu düzgün versəydilər, uşaq düzələrdi. Bəli. Təəssüf ki, yəni çox fərqli insanlarla, insan psixologiyası ilə rastlaşırıq və çox çətin bir yola qədəm qoyuruq onlarla. Çünki nevrologiya mən həmişə deyirəm ki, biz beyni açıb da orada nəyisə əməliyyat edib düzəltmirik. Biz damla-damla irəli gəlirik və çox böyük bir səbir tələb olunan işdir. Genetika isə daha uzun səbir tələb edir. Bəzən bir ömür boyu bizlədir. Genetik xəstəliklər nevrologiyanın bir böyük, geniş sahəsidir və genetik xəstəliklər son zamanlar çox geniş vüsət alıb da. Yəni, çox siz təəssüf. Dediyiniz kimi təəssüf ki, çox genişdir və məndən bəzən soruşurlar, siz də soruşduğunuz kimi, nəyə görə bu qədər çox biz eşidirik son zamanlar. Hətta biz o qədər çıxış eləyirdik efirlərdən, valideynlərə deyirdik, sosial şəbəkələrdən. Qulaq ardına vururlar. Nə yaxşı ki, möhtərəm prezidentimizin fərmanı ilə artıq qohum nigahlara qadağan qoyuldu. O qədər zamanında verilmiş düzgün qərardır ki, çox sevindik ki, hətta prezidentimiz müdaxilə etmək məcburiyyətində qaldı. Bəli. Niyə? Çünki bu genetik xəstəliklər qohum nigahlardan yaranırdı. Baxın, mən hansı genetik xəstəliklərin daşıyıcısıyam bilmirəm. Amma mən nə daşıyıramsa, mənim qohumlarım da eyni xəstəliyin daşıyıcısıdır. Və mən əgər qohumumla evlənirəmsə, iki daşıyıcı birləşdikdə onun övladı artıq daşıyıcı deyil də bu genetik xəstəliyin tam xəstəsi olur. Bəli. Amma mən yad insanla ailə quraramsa, bu daşıyıcılıq itəcək orada. Ona görə biz deyirik ki, qohumla evlənməyin. Yad insanlarla evlənin ki, bu daşıyıcılıq itsin, birləşməsin, öz cütünü tasmasın. Sözünüzə qüvvət, bəzən bir çox xəstəliklərin yaranmasında qohum nigahları ən başda duran və ən çox faiz təşkil eləyən mərhələlərdən biridir. Və qohum nigahları söyləyəndə söyləyir ki, biz evlənmişik, xala qızı, xala oğlu, əmi qızı, dayı oğlu, biz evlənmişik, bizim övladlarımız sağlamdır. Necə olur ki, bizim övladlarımız sağlam olur? Yox, bu bir uydurmadır, amma bu bir uydurma deyil. Siz gələcək nəsilləri düşünməlisiniz. Sizin övladlarınızın övladını, nəvələrinizi Bəli. Düşünməlisiniz. Daha sağlam nəsil üçün qohum nigahına yox deyilir. Bəli. Şükür Allaha ki, qanun çərçivəsində də artıq bu tənzimlənir. Və Günay xanım, sözünüzə qüvvət, mənə deyirlər ki, bəs filan kəs evləndi, heç onun uşaqlarında problem yoxdur.
bəs mənim birinci uşağımda problem yoxdur, necə oldu, ikinci də oldu? Deyirəm, baxın, ola bilər ki, o filankəs dediyinizin heç genetikasında xəstəlik daşımırlar. Eynən. Ola bilər, o zaman siz onda gərək bütün genetik yoxlanılasınız, biləsiniz ki, siz genetik xəstəlik daşıyıcısınız ya yox. Bu birinci sualınıza cavab. İkinci sualınıza, sizin birinci uşağınız xəstə doğulmayıbsa, bu demək deyil, xəstəliyin yarama ehtimalı 50-50-yədir. Çox zaman da belə olur. Baxırsan ki, birinci uşaq sağlandı, ikinci uşaq da, və yaxud üçüncü və üçüncü uşağı dünyaya gətirmək istəyirlər bu halda. Gəlir üçüncü uşaqda da bu problem bəli. Yaranır. Və baxın, ömürlük bəlkə də yeriməyən, yəni bilirəm bu valideynlər həm əziyyət çəkirlər, həm həmin uşaqlar nə qədər əziyyət çəkirlər və onların həkim müalicəsi nə qədər ağır olur və nəticələr əldə etmək də bir o qədər bəli. Çətinləşir. Və iş burasıdır ki, qardaş əmi oğlu, nə bilim, xala oğlu, xala qızı evlənirlər. Deyir, canımdır, qanımdır, qohumumdur, qoy üzümdən alım, bilim ki, bu yaxın adamla ailə qurdu filan. Sabahda düşmən olurlar. Bəli. Bu xəstə övlad üzündən ata atır bu evladı gedir və düşmən olurlar. Ya zamanında fərqli qohumla ailə qurmasaydınız bu fəciə də baş verməzdi. Və ikinci tərəfdən Günay xanım, bəzən nadir hallarda ola bilir ki, genetik qohum deyillər, amma genetik xəstəliklər meydana çıxa bilər. Bu necə olur Günay xanım? Bu de novo variantlar deyirik buna. Bu həmin ana hamiləlik dönəmində hansısa zərərli faktorların təsirinə məruz qalır. Bu zərərli maddələr ola bilər. Bu ola bilər. Hansısa mən həmişə deyirəm, qadjetlər, telefonlar, antenlər, müxtəlif zərərli texnologiyanın təsiri, zərərli qidaların təsiri ola bilər və yaxud ağır xəstəliklər, infeksion xəstəliklərin təsirindən ananın bədənində genlərdə bir mutasiyalar ola bilir ki, biz genetik analizləri indi birazdan genetik analizlərdən danışaram, mütləq, əgər vaxtımız qalsa. Bəli, biz genetik analizlər övladlarda götürəndə mütləq anada atada da götürürük. Görək ki, anada atada bu daşıyıcılıq varmı, yoxmu? Əgər anada atada bu xəstəlik çıxmasa, onda de novo variantı, deməli, anada gendə bir mutasiya baş verib, övladda, bu övladda genetik xəstəlik çıxıb, amma digər övladlarında artıq genetik xəstəliklər olmayacaq. Doktor, sözünüzə qüvvət sizi böləcəm burada, bilirəm. O qədər, yəni peşəkar o dəqiqə bilinir, danışığından, rəftarından bilinir. Amma tamaşaçılarımız çox aktivdirlər və bu mövzu bir çox ailələri, çox təəssüf ki, bir çox ailələrə aiddir. Çünki qohum nigahları bundan əvvəl çox yayılmışdı Azərbaycanda. Şükür Allaha elə doktorunuzun da qeyd elədiyi kimi artıq qadağan olundu qohum evlilikləri. Baxın, elə sizə görə yazıb, salam Günel xanıma görə narahat edirəm, belə başlayıb sözünə. Mənim oğlumun 7 yaşı var, yerimir, oturmur, danışmır. Boynunu belə tutmur. Bizdə də qohum evliliyidir, haqqında danışdığımız mövzu. Hara aparırıq, tam diaqnozda qoyan yoxdur. Çox çarəsizəm, çoxlu bərpa mərkəzlərinə aparırıq. Bizə Günel xanım kömək edə bilərmi? İnanın ki, Günay xanım. Yerimir, oturmur. Oturmur, bəli. 7 yaşı var. Hər gün bəlkə yüzlərlə belə mesajlar alırıq. Və mən hər dəfə deyirəm ki, biz genetik xəstəliklərin diaqnozunu qoymaq üçün genetik analizlərdən istifadə edirik. Genetik analizlər bahadır. Yəni, açıq deyim, bəlli bir maddi vəsait tələb edir. Bəli. İlkin olaraq, baxın, adi bir misal deyim. Dünən bir pasientə deyirəm ki, genetik analiz verməliyik bu uşaqda. Görək ki, genetik xəstəliyin dəqiq adını təyin etmək üçün deyir, doktor, bizə dedilər və çox böyük məbləğ dedilər, rəqəmi də səsləndirə bilərəm, 5000 manat. Deyirəm, yox, 5000 deyil, böyük bir məbləğdir, amma sizdə 5000 deyil. Niyə görə onlara 5000 deyidilər? Baxın, həkimin professionallığı ondan ibarətdir ki, biz pasientə baxanda təqribi bilməliyik ki, bu hansı genetik xəstəliyə bənziyir. Və biz nə qədər dar çərçivə yoxlatsaq, o qədər az məbləğ. Bəli, məbləğ bəli, də az olacaq. Bəli, eynən, çox bəli. Razıyam sizə. 5000 manat bədəndəki bütün genləri yoxlatmaq üçündür. Axı, mən, məsələn, dünən dediyim pasientə 500 manat kifayət edəcəkdir. Çünki mən bilirəm ki, bu pasientdə təqribən nə axtarıram. Ona görə də bu uşağa yenidən qayıtmaq üçün deyim ki, biz birinci baxmalıyıq uşağın əlamətlərinə. Əlamətlərə baxanda təqribən bilirik ki, hansı xəstəliklər oxşuyur. Ola bilər. Bəli, qruplara görə biz bölünür və bu
hastalıkların gruplarına göre uşa təyin edəndə ki, bu grupa oxşuyur, onu dəqiqləşdirmək üçün analiz verir. Yəni, həm məbləğ az olacaq, həm valideyn daha rahat olacaq, həm də doktor da artıq bilir ki, bunu canlı-canlı müayənə eləyəndə hansı xəstəliklər ola bilər. Mən buradan həmin xanıma, həmin anaya səslənmək istəyirəm. Bax, Günel xanımın elə yeri gəlmişkən əlaqə nömrəsini söyləməmişəm. Xatırladım sizin üçün, ekranlarınızda görürdünüz düzdür bayaqdan. Amma bir daha səsli şəkildə qeyd edeyim. Qəbuluna yazılın, bir canlı şəkildə övladınızı aparın, müayənə eləsin Günel xanım. Düşünürəm, inşallah ki, çarəsi tapılar. Allah köməyiniz olsun. 050-319-51-62. Bir daha söylüyorum, qeyd eləyəsiz. 050-319-51-62 ve Günel xanım elə öz adı ilə bağlı Doktor Günel Ümid Klinikasının rəhbəridir. Orada çalışır, orada müayinələrini edir, bəli, orada pasiyentlərini qəbul eləyir və hər kəs ora gəlir. Bəli. Həm də ki, bütün müayinələr, müalicələr orada, orada baş tutur. Və genetik analizləri də biz Türkiyənin intergen genetik laboratoriyası ilə müqaviləmiz var. Bütün genetik analizlər Türkiyəyə göndərilir və Türkiyədə bu genetik analizlər tədqiq olunur və bizə cavablandırılır. Və Günay xanım, bəzən valideynlər mənə deyir ki, bu genetik analizləri bizə deyirlər ki, genetik analizi niyə edək ki? Zaten genetik xəstəliklərin müalicəsi yoxdur. Nə mənası var ki? Çox da mən belə deyirlər. Gəlin elə onlar üçün bunu açıqlayaq. Var mı yoxsa yoxdur? Hə, bu da çox aktual mövzudur. Təbii ki, bizim indi elm o qədər inkişaf edib ki, o qədər deyiləcək sözüm var ki, günahlar. Ürəyiniz doludur, bilirəm. Ürəyiniz doludur, hə, o qədər belə aktual mövzu seçmişsiniz. İnşallah sayənizdə mən düşünürəm ki, mən artıq sizinlə belə deyim də, sizin gəlişinizi çox səbirsizliyə gözləyəcəm. Çünki izləyicilərimizi maarifləndirmək verilişimizin əsas qayəsidir. Əsas istiqamətimiz bu üzrədir. Sağlam günah olaraq çalışırıq ki, özə artıq daimi izləyicilərimiz var. Mən hər birinizə təşəkkür edirəm. Baxmayaraq ki, artıq 3-cü həftədir yayımlanırıq. Buna baxmayaraq Sağlam Günayın artıq daimi izləyiciləri var. Hansı ki, hər gün bizə yazırlar və hər gün təşəkkür edirlər. Əslində, mən sizə təşəkkür etmək istəyirəm və bunu özümə borc bilirəm. Çox-çox minnətdarım. Və Günel xanım kimi dəyərli, işinin peşəkarı, peşəsinə hörmət edən həkimlərin sayəsində inşallah ki, yolumuz bundan sonra da uğurlu olar. İnşallah. Günel xanım, çox təşəkkür edirəm. Dəyərli vaxtınızı ayırıb gəlmişsiniz. Çox təşəkkür edirəm. İnsanları maarifləndirirsiniz. Həqiqətən, yəni mənim pasientlərim də sizi çox izləyirlər və sizin veriliş haqqında, yeni veriliş haqqında onlar mənə demişlər ki, Günay xanımın belə gözəl bir verilişi var. Çox gözəl olar ki, mən onlara məlumat verəndə təbii ki, bir qəbul zamanımız çox az olur. Hər kəsə məlumat verə bilmirəm sosial şəbəkələrdən filan. Mənə deyirlər, doktor, biz Günay xanımı izləyirik. Siz oradan desəz daha geniş auditoriya rahat olar. Yəni, onlar mənə belə bir məlumat verdilər və çox gözəl də ideyadır. Günay xanım, sizə təşəkkür edirəm ilk öncə və sadiq tamaşaçılara təşəkkür edirəm ki, belə bir ideyalara görə. Və qayıdım sualınıza, genetik bizim xəstəliklərin, bəzən həkimlər daim öz üzərində çalışmalıdır. Mən həmişə deyirəm ki, biz baxmayaraq ki, 43 yaşım var, yenə konferanslara gedirəm xaricdə, daim iştirak edirik, həm məruzəçi kimi, həm dinləyici kimi. Niyə? Elm daim inkişaf edir. Baxın, bir qrup bizim genetik xəstəliklərimiz var ki, artıq onların genetik müalicəsi var. Biz biləndə ki, bu genetik xəstəliyin adı nədir? Bilirik ki, filan xarici ölkədə artıq bunun genetik müalicəsi var. Və valideynə sevinə-sevinə deyirik ki, sizin uşağınızın genetik xəstəliyin adı budur, amma kədərlənməyin, bunun filan ölkədə genetik müalicəsi gedir. Və artıq valideyn sevinir ki, mənim uşağım bu genetik xəstəlikdən azad olunur. Ümid işığı olur. Ümid işığı olur və mən sizi inandırım ki, bizim bir 5-6 elə uşağımız var ki, biz artıq onları xaricə göndəririk. Və genetik müalicəsi olub, çox da gözəl effekt var. Amma doğru diaqnozu qoymuşsunuz. Əsas məsələ oldu Günel xanım. Çünki doğru diaqnoz olarsa, demək ki, müalicənin artıq 50% belə deyə yerinə yetirilmiş olub. İnanın ki, o xaricdə də onlar o qədər belə dəqiq diaqnozu istəyirlər, müxtəlif şeylər. Yəni, onlar da böyük bir məbləq. Yəni, müalicənin nəticələri, göstəriciləri. Bax, hal-hazırda yazan valideynlər var bizə. Çoxsuna dəqiq diaqnoz qoyulmayıb. Düşünürəm ki, bu zamanda doğru yolu seçməlisiniz və uşaq nevroloqu axtarırsınızsa, hal-hazırda studiyamızda olan Günel xanım,
Klinikasının, Dr. Günel Ümit Klinikasının rəhbəri, uşaq nevroloqa, Avropa Uşaq Nevroloqlar Assosiasiyasının üzvü, Azərbaycan Tibb Universitetinin doktorantı, eyni zamanda Ankara Tibb və Qazi Universitetlərində təhsil almış Günel xanım hal-hazırda studiyamızdadır. Baxıram, yazırsınız, hər kəs bu fürsəti dəyərləndirmək istəyir. Doktorumuzun özü ilə əlaqə saxlamaq istəyənlər ola bilər, suallar çox gəlir. Artıq mənim belə gözüm qaçır mesajlara, hər bir bölgəmizdən yazanlar var. Amma doktorumuzla özünüzlə şəxsən əlaqə yarada bilərsiniz. 050 319 51 62 050 319 51 62. Buyurun doktor. İkinci qrup pasiyentlər genetik xəstəliklərimiz var ki, orada genetik müalicə olmasa da patogenetik müalicə var. Məsələn, mən bir şəkil göndərmişdim. Üzündə səkkilər olan uşaq, yəni çox qəribə bir hadisə olmuşdu. Açığı özüm təəccübləndim. Bu uşaq bizə Rusiya Federasiyasından müraciət eləmişdi. Dirəncili epilepsiya ilə. Dirəncili epilepsiya nə deməkdir? Yəni, bütün epileptik dərmanlar istifadə edilib, uşağın gün ərzində 5-10 dəfə epileptik tutması olur və hər epileptik tutmada təbii ki, beyin hüceyrələri məhv olduğu üçün uşaq danışığını itirib, qavramanı itirib və qışqırır, dağırır, geriyə gedir və 12 yaşında uşaq artıq autizm kimi özünü aparır. Bu uşağa diaqnoz qoyublar epilepsiya və autizm. Və bu uşaq təsəvvür edin qapıdan içəri girən kimi və üzündə bir səpkilər var. Bir dənə zəhmət olmasa o fotonu verək, doktorun göndərdiyi foto, üzündə səpkilərlə olan. Üzündə səpkilər olan qızın fotolarını göstərək, yəni şəkildə eləyək. Yəni qapıdan girən kimi o səpkiləri gəlib və səpkilərlə gəlib mən də deyirəm ki, siz yəqin düşündüm ki, Rusiya Federasiyası yəqin ki, diaqnoz qoyulub. Deyirəm ki, siz yəqin bilirsiniz də, bu tuberoskuloz xəstəliyidir, genetik xəstəlikdir filan. Ana deyir ki, yox, o nə deməkdir, bizə deməyiblər, bizdə epilepsiya və autizmdir. Deyirəm, xanım, siz nə danışırsınız? Bu səpkilərdən zaten bilinir ki, bu tuberoskuloz xəstəliyidir. Yəni, özüm təəccüb elədim, bir yaxına gəlin, yaxına gəldi, baxıram eyni səpki. Deyirəm, xanım, uşağın bədənində də bir belə ağımtıl qəhvəyi rəngi ilə belə növbələşən bir ləkələr də olmalıdır. Deyir, doktor, bizim uşağın bədəninə ümumiyyətlə baxan olmayıb, ləkəni heç görən olmayıb, Rusiyada ən məşhur epileptologlar baxıblar, psixiatrlar baxıblar, filan-filan. Doktor, bəs necə olur ki, doğru diaqnoz qoya bilməyiblər? Amma maraqlısı oldu. Təsəvvür eləyin ki, mən çox təəccübləndim Günay xanım və son dönəmlər, məsələn, Rusiya Federasiyasından çoxlu sayda bizim həmvətənlərimiz gəlir. Oradakı həkimlər özləri deyir ki, Azərbaycan, deyir bilən kim ki, biz azərbaycanlıq deyirlər, Azərbaycan tibdə çox irəli gedib. Siz gedin öz vətəninizdə müalicə alın, diaqnozla gəlin. Bizim həkimlər, bax, elə siz bayaq dediniz, daim konferanslardasınız, daim səfərlərdəsiniz. Mən onu bəyənirəm ki, insan demir ki, mən bunu bilirəm, daim öyrənməyə davam eləyir. Çünki tibdə 100% yoxdur. O 100%-i əldə etmək üçün daim çalışmalısınız, daim tibbi yeniliklərdən yararlanmalısınız. Çünki tib hər gün, hər saat inkişaf eləyir. Və bilirsiniz, bizdə bir 10 il öncə, tibb bu qədər irəli gəlməmişdir. Amma indi həkimlərimiz, böyük bir həkim kolleqalarımız Türkiyədə təhsil aldı. İndi Avropada təhsil alırlar. Yeri gəlmişkən, mən də təvazökarlıqdan uzaq olsa da İngiltərənin Cambridge Universitetində təhsil alıram. Çox məşhur bir təhsil ocağıdır. Bir çoxlarının arzusu. Elə mənim də tələbəlik arzum idi. Vaxtında biraz uzaqdır filan mentalitetimizə görə. Qız uşağı tək filan belə dedilər, buraxmadılar. Amma nəhayət ki, bu il qəbul oldum. Qiyabi təhsil alıram. Çox sağlıq. Çox təşəkkür edirəm. Yəni, bu bir Azərbaycanın qürurudur. Doğrudan da çox qürurludur ki, bizim həkimlərimiz, baxın, hansı təhsil ocaqlarında, görün, neçə yerdə oxuyub və insan dayanmır, insan öz üzərində çalışır. Baxın, ona görə də bugün sağlam günaydadır. Mən çox sevinirəm ki, bizim həkimlərimiz doğrudan da say seçməyə həkimlərdir. Doktor, bu dəyərli vaxtınızı bilirəm nə qədər pasiyentləriniz var. Sizin mərkəzdə necə ağır xəstəliklər müalicə olunur. Elə yeri gəlmişkən, gəlin ona da qısa olaraq, bilirəm, mövzumuzdan kənarlaşmış oluruq. Amma bizə indi hər problemdən bağlı yazanlar var, xüsusən uşaq nevroloji xəstəlikləri ilə bağlı. Nələr müalicə olunur mərkəzinizdə? Bizim mərkəzdə, dediyim kimi, laborator analizlər var. Yəni, metabolik analizlər Azərbaycanda çox, bir çox, ümumiyyətlə Azərbaycanda uşaq metabolizmi
yox səviyyəsindədir və 2-3 il öncə biz bunu görərək ürək ağrısı ilə metabolik xəstəliklərin diaqnozuna qoya bilmədiyimiz üçün biz Türkiyənin düzən laboratuvarı ilə və intergen laboratuvarı ilə bir müqavilə imzaladıq və metabolik analizlərimiz düzən laboratuvarında müayinə olunur, cavablar gəlir, genetik analizlərimiz intergendə müayinə olunur, cavabı gəlir və bütün bu genetik analizlər, metabolik analizlərlə köməklə diaqnozlar qoyulur. Bundan başqa elektroensefalografiyalarımız, yuxu elektroensefalografiyalar aparılır, digər bütün ixtisaslar nevrologiya ilə yanaşı, pediatriya, kardiologiya, elektroensefalografiyanın bir saatdan tutmuş sutkalıq elektroensefalografiyası olunur və dermatologiya, kosmetologiya uşağa aid bütün sahələrimiz mövcuddur və yanaşı olaraq düy bütünləmə, ergoterapiya, fizioterapiya və manual terapiyamız, psixoloq, logopedimiz mövcuddur ki, uşaqların tam olaraq kompleks şəkildə bir müalicə şəklində bəli onları bərpa edək. Doktorumuzla əlaqə saxlamaq istəyənlər 050 319 51 62 nömrəsi ilə əlaqə saxlaya bilərlər və doktor Günel Ümid Klinikasının rəhbəridir. Daha bir sualımız da gəlib, dərhal sonra o fotonu da görəcəyik, hazırladılar bizimkilər. Salam, mənim qızım 8 aylıqdır, yuxuya gec gedir, ağlayır. Yuxusu çox gələndə də ağlaya yatır. Rahat yuxuya gedə bilmir. Nədən olar bu? Zəhmət olmasa Günel xanım cavablandırardı. Sizi burada görmüşkən fürsətdə istifadə edirlər. İnanın bu çox aktual mövzudur Günay xanım. Bəzən valideynlər gəlir, mən onlara deyirəm ki, baxın, biz uşağı müayinə edəcək. Mən əgər uşaqda hər hansı nevroloji problem görəcəyimsə, müalicə yazacağım. Görməyəcəyimsə, deməli burada rejimsizlikdir və valideynə rejimi izah edəcəm. Mən hər dəfə bəzən ciddi bəzən yarı zarafat deyirəm ki, əziz ana, sizin yuxunuza görə mən uşağa dərman yaza bilmərəm. Amma analar rahatlıq istəyir. Qoy uşağım rahat yatsın, ya mən işlərimi görüm, ya da mən də yatım. Amma mən deyirəm ki, nevroloji problem yoxdursa, İki dünya bir ola, mən dərman yazmayacaq. Eşq olsun. Bəzi hallarda biz həqiqətən bir problem aşkarlayırıq. Nədir bu problem? Elektroensefalografiya bayaq dedim, bir neçə saatlıq. Orada mən bəzən epileptik aktivlik aşkar edirəm. Uşaq, su durqanın çoxlu sayda növləri var, epilepsiyanın, qıcolmanın. El dilində, hər dildə deyirəm ki, insanlara aydın olsun və hamısı da dil qatlanma ilə getmir. Bəzisi diksinmə şəklində ola bilir, bəzisi baş ağrı şəklində ola bilir. Uşaq bizə izah edə bilmir, yuxuda diksinmə şəklində ola bilir və valideyn bunu aşkar edə bilmir, uşaq da baş ağrıyır, yata bilmir. Buna görə də uşağın yuxusu pozulur. Biz əgər EEG-də, elektroensefalografiyada nəsə bir şey aşkar etsək, onun qarşısını alan kimi uşaq normal yatır. Baxdınız, gördünüz necə gözəl çözüm. Ona görə doktorla əlaqə saxlamağa çalışın. Əlaqə nömrəsi 050-319-51-62 və doktor Günel, elə doktor Günel Ümid Klinikasının rəhbəridir. Uşaq nevroloqudur. Doktor, mən sizə təşəkkür edirəm bir daha gəldiyiniz üçün. Düşünürəm ki, söhbətimiz çox məhsuldar oldu. Bu qısa vaxt ərzində çalışdıq ki, valideynləri narahat eləyən uşaq nevrologiyasına aid bir çox xəstəliklərə toxunmuş olduq, vurgulanmış olduq. Minnətdaram sizə. Mən təşəkkür edirəm. Təəssüf ki, şəkil gəlmədi. Hazırdır, mən bir dənə o fotoya da baxaq, doktorumuzun göndərdiyi fotoya ekrana verək. Baxın, bu ləkələr və biz genetik analiz verdik, tuberoskuloz təsdiqləndi, bunun patogenetik müalicəsi var, bunun dərmanını təyin etdik və valideyn 2 aydan sonra inanın, böyük bir təşəkkürlə bizə zəng vurdu. Dedim, mən ömründə uşağıma belə gözəl davranışını görməmişdim, uşaq artıq sözlər deyir, uşağın qıc olması dayandı, hayıf mənim 12 ilimə. Uşağın bu qədər əziyyət çəkdi. Ona görə doğru həkimi seçmək mütləqdir. Mən də sizə təşəkkür edirəm. Doktor, qısa aradan sonra növbəti həkim qonağımızla, növbəti mövzumuzla qarşınızdayıq. Çox sağ olun. Thank you.
qonağımız bizim dəyərli həkimimiz, tibb üzrə fəlsəfə doktoru Hicran Xıdırovadır. Qaraciyər xəstəliklərinin müalicə və müayinəsindən danışacağıq. Hər kəs qaraciyəri səssiz orqan deyə təqdim eləyir. Bəlkə biz onu düzgün dinləməyi bacarmırıq. Qaraciyər aşıq olduğum bir orqandır. Orqanizmin ən ağır çəkil orqanıdır. Ən çox funksional orqanıdır. Yeganə orqandır ki, gecədən səhərə qədər özünü bərpa etmək üçün çabalayır. Qaşınmalar, dərdə ləkələr, tez yorulmamız, əhval-ruhiyyəmizin depresiv olması, səbəbsiz baş ağrıların olması, yuxu pozğunluların olması, bunların hamısı qaraciyərin dolayı səsləridir. Sadəcə biz onu dinləməyi bacarmırıq və səssizdir deyib müayinələri çox gecikdiririk. Hər bir xəstəliyin və xəstənin uğurlu müalicəsi diaqnozla bağlıdır. Mütləq sual verəcəksiniz. Doktor, mənim diaqnozum nədir? Məni nədən müalicə edirsən? Qaraciyərdən kənar fəsadlardır. Əslində qaraciyərin dəri əlamətləri. Əgər əl vurdun, qaşıdınsa, demək olar ki, həmən saatdan sonraki həyatım getdi. Bilirik ki, qaraciyər xəstəlikləri ölüm riski daşıyan xəstəliklərdir. Səssiz orqan deyil, sadəcə biz özümüzə, orqanizmimizə doğru yanaşmalıyıq. Ötən dəfəki söhbətimiz çox maraqlı olmuşdu. Elə çarxı izləyə-izləyə Hicran xanıma bunu söyləyirəm. Doğrudan da sözün əsl mənasında çox səsküy yaratmışdı bizim ötən dəfəki mövzumuz. Düşünürəm ki, bugün də davamı olacaq. Xoş gəlmisiniz. Hepatoloji Mərkəz Bay Referans Medical Group-un baş həkimi, tibb üzrə fəlsəfə doktoru, infeksionist, hepatoloq doktor Hicran Xıdırovadır studiyamızın qonağı. Xoş gəlmisiniz, doktor. Çox təşəkkür edirəm. Necəsiniz? Çox sağ olun, çox razıyam. Yəni, verilişimizdən sonra bizim pasiyentlərimiz də çox məmnunluq bildirdilər. Çünki bilirsiniz, səviyyəli tibbi verilişlərimiz biraz efirlərimizdə çox azdır. Nə yaxşı ki, sizin bu veriliş yarandı və artıq insanlar dinləyərəkdən də maariflənirlər və bu çox vacibdir. Çox təşəkkür edirəm, doktor. İnanın ki, sizlə bağlı biz də çox təşəkkür mesajı aldıq. Doğrudan da. İndi söhbətimizə başlayacağıq. Yeni qoşulanlar varsa diqqətli olun. Ekrana yaxın əyləşin. Doktorumuzun əlaqə nömrəsini qeyd edirəm. Əlaqə saxlamaq üçün bir yerə qeyd edin. 077-526-0033 Instagram səhifəsi olaraq ekranlarınızda Hepatoloji Mərkəz Bay referans görürsünüz. Ünvan olaraq Nərimanov, Aşıq Molla Cümə 15B. Və biz nədən danışırıq? Dedim axı mövzunun davamı olacaq. Qaraciyər xəstəliklərinin müayinə və müalicəsindən danışacağıq. Mən bilirəm ki, sizə heç bir sual da lazım deyil. Çünki işinizin peşəkarısı və o belə məqam-məqam, mərhələ-mərhələ tamaşaçılarımız üçün bunu açacaqsınız. Ona görə qaraciyər elə bir orqandır, bayaq biz ondan danışdıq. Bəzən səssiz olur. Biz onu duymuruq, söylədim, təkrarlamış olum fikrimi. Qaraciyər xəstəliklərinin əlamətlərini necə bilə bilərik, doktor? Öncəsində onu deyim ki, qaraciyər, biz keçən dəfə də dedik, əslində səssiz deyil, səsini çıxardır, biz dinləyə bilmirik. Amma belə deyim ki, bu günləri əgər mənə sual versəniz ki, bir cümlə ilə qaraciyəri ifadə et, günümüzə xitab edən, belə deyim də, qaraciyəri, bu günləri mən universitetdə dərsdə də bunu demişəm tələbələrimə, qaraciyər orqanizmin metabolik şefidir. Yəni, orqanizmdə gedən bütün metabolizm proseslərinə rəhbərlik edən, yön göstərən bir orqandır. Nəzarət edir hər bir işə, başdadır. Həqiqətən də yəni metabolik bir şefdir və bütün orqanizmimizdə gedən, inanın ki, patoloji proseslərin də başında məhz o metabolizm pozunluqları durur. İstər vitaminlərin, istər mineral maddələrin, istər qəbul etdiyimiz qidaların yerbəyir olması, şəkərli diabet xəstələrimiz, belə deyim də qaraciyər yağlanmaları və s. Hətta belə deyim, bu günləri xəstələrimiz var ki, dəfələrcə ürəyin angiografiya müayinələrinə gediblər, stentlər qoyulubdur. Amma nəhayətində məlum olub ki, qaraciyər lipid mübadiləsi pozulduğuna görə məhz bu yağlar, trigliseridlər damar divarını tıxıyır və bu dönə-dönə angiografiya müayinə gedir. Anju etdirirlər də belə deyə, daha çox yayılıb edirlər. Amma məsələnin kökü əslində qalanda, belə deyim də, qaraciyərlə bağlı olur. Ona görə biz çox tez-tez mərkəzimizdə, əslində belə deyim də, mərkəz 9 ay, 10 aya yaxın bir vaxtdır açılıbdır və Azərbaycanın ilk qaraciyər mərkəzidir. Bu, mənə hər dəfə sual verəndə ki, siz o loqonu gördükdə nə hiss edirsiniz, hətta yaxınlarım, mən deyirəm, çox böyük məsuliyyət. Çox böyük məsuliyyət. Ona görə ki, Azərbaycanda ilk dəfə bir pasiyent, əgər lap ucqar kəndimizdə belə olsa, mərkəzdə də belə olsa, Azərbaycandan kənarda da yaşasa, əgər qaraciyərində bir narahatçılıq olarsa, mən istəyirəm ki, ilk ağılına gələn mərkəz olaraq biz olaq
söhbət burada mənim şəxsimdən getmir. Söhbət yüksək səviyyədə təşkil olunan müayinələrdən gedir. Cihazlardan bu gedir. Bu mərkəzdə olanlar bunu hər zaman vurğulayırlar. Və söyləyim, bir daha xatırladım ki, Hepatoloji Mərkəz by Reference Medical Group'un baş həkimi, tibb üzrə fəlsəfə doktoru, infeksionist, hepatoloq doktor Hicran Xıdırova elə öz rəhbərliyi etdiyi həmin o mərkəzdən danışır hal-hazırda. O mərkəz ki, ilklərdəndir, ilkdir. Azərbaycanda hələ ki, bəli, ayrıca bir qaraciyər mərkəzi yoxdur. Bəli. Yoxdur. Və burada bizim qaraciyərin xəstəliklərinin diaqnostikası üçün istifadə etdiyimiz cihazlar demək olar ki, ən son və yeganə cihazlardır. Fibroskan müayinə dediyimiz bugün yəqin ki, qaraciyərində problem yaşayan pasiyentlərimiz çox eşidiblər bu müayinə barədə. Bəli. Və ən dəqiq 98% dəqiqliklə qaraciyər zədələnməsini göstərən bir cihazdır. Yəni nə dərəcədə zədələndiyini göstərir. Və belə deyim, ölkəmizdə bir neçə cihaz var, fibroskan cihazı, amma bizim cihazın fərqi universal müayinə qabiliyyətinin olmasıdır. Belə deyim də, o probalar ki, biz istifadə edirik, o probalar multidir. Bədən BMI indeksinə görə proqramı özü seçir və bizim orada bədən çəkisinə görə proba dəyişməyə ehtiyacı yoxdur. Yəni insan faktoru sıfırdır. Eyni zamanda gastroenteroloji bölümdə Pentax'ın ən son cihazını istifadə edirik. O cihazımızın da həm daxili ayskant xüsusiyyətinin olması, müayinə qabiliyyətinin, zondlarının çox yüksək olması və çox peşəkar həkimimiz tərəfindən həyata keçirilməsi ürəklə bizim pasiyentlərin müayinəyə cəlb etməsinə yardımcı olur və əlbəttə ki, əsas bazamız referans laboratoriyasıdır. Hansı ki, artıq laboratoriya özünü təsdiqləmiş. Bəli, laboratoriya kimi özünü Azərbaycanda təsdiq edib. Bəli. Və bugün insanlar artıq analiz, müayinə laboratoriyası dedikdə ilk ağıllarına referans gəlir. Və bu üç, belə deyim də, bazanın üzərində qurulubdur bütün işimiz. Dəqiq diaqnoz qoyulması üçün sizə lazım olanlar hər öz əlinizin altındadır. Ona görə də bu mərkəz seçilir. Hepatoloji mərkəz by referans və referans medical group deyiləndə onun altında o qədər, yəni bizim bölgələrimizdə belə hara gedirsən, maşallah olsun, referans adı görünür. Referansın poliklinikaları, referans medical grupa aid analiz, 30-dan çox bəli, laboratoriyalar. Bəli, 30-dan çox referansın mərkəzi var. Bölgələrimizdə və şəhərimizdə və belə deyim də, inanın hər bir həkim, mən biraz böyük danışmaq çıxmasın, hər bir həkimimizin yerinə deyirəm nə qədər məsuliyyətlə çalışırıq, çünki mən o kollektivin içindəyim və bilirəm bunu. Və belə deyim, bir qaraciyərin müayinəsi üçün pasiyent öncə nə etməlidir sualına gələk? Əlbəttə, öncəsində heç olmasa ildə bir dəfə ümumi qaraciyər testləri dediyimiz testlər var, bu testlər verilməlidir. Gepatitlərə kontrol olunmalıdır. Əgər belə deyim də, hər hansı bir invaziv tibbi prosedur keçibsə, bu diş həkimi ola bilər, onkoloji, ginekoloji müayinə ola bilər, hər hansı bir kosmetik prosedur ola bilər, fərq etmir. Burada bir invaziv müayinədən söhbət gedirsə, mütləq yoxlanması vacibdir. Mütləq. Ən azı 6 ay sonra bəli, bu yoxlama baş tutmalıdır. Gepatitləri B-nin bilirsiniz, gepatit B-nin peyvəndi var. Bu mərkəzimizdə yenə də ən dünyada yaxşı sayılan peyvəndlərdən biri aparılır. Peyvəndləməni apara bilərlər B-dən və D-dən qorunmaq üçün. Biz əlimizdən gələni edirik. Yəni, gələn pasiyentlərimizin istər marifləndirilməsidir, istər müayinələrimizin təşkil edir, vaxtaşırı hepataklublar təşkil edirik, kuponlar veririk, marifləndirmə işləri aparırıq pasiyentlərimizlə. Yetər ki, pasiyentlər, belə deyim də, müraciət etsinlər. Nə kimi narahatçılıq olanda gəlsinlər sualına gəldik, biraz uzaqdan gəldik. Bəli. Köp olarsa, mədədə diskomfort olarsa, sağ qabırğa altı nahiyədə bir ağırlıq, tez-tez yeriyərkən bir sancma hiss edərsə, kürəyin arasında biz qulunç deyirik, el arasında hər kəs, burada bir ağrı hiss edərsə, rəngində saralma, səhər-səhər durduqda dilinin üzərində sarı, ağ, boz, ərp görərsə, bunun hər biri ayrı-ayrı patologiyadan, sarı, ağ, bəli, boz, bax, diqqət eləyin, bəli, diqqətlə dinləyin hər biri ayrı-ayrı patologiyalardan xəbər verir. Eyni zamanda mədə bağırsaq sisteminin fəaliyyətindəki ləngimələr və ya diareyaların olması, yəni qarın ağrılarının olması. Yəni, davamlı olaraq başlatırsa. Bəli, davamlı olaraq bunlar bizə məlumat verə bilər ki, bizim ən böyük həzm orqanımız olan qaraciyərdə nələrsə yolunda getmir. Adi belə deyək, ət xalı dediyimiz hər kəs arasında belə yayılır. Arasında, kiçik bəli, pi hissəciklərinin olması üzdə ola bilər,
dəridə ola bilər, büküşlərdə ola bilər. Bunlar özü də qaraciyərin lipid mübadilə pozunluqlarını göstərir. Deməli, problem var ki, mübadilədə yaranır. Bizim çox olub pasiyentlər ki, məsələn, deyir, doktor, mən getdim kosmetoloqa, yandırdıq onları, anla bir müddətdən sonra yenidən yarandı. Yəni, səthi yanaşmadır da bu. Bəli, mən deyirəm ki, axı onun səbəbi var. Yəni, istər bu gözümüzün üzərində ksantilomlar deyən, bilirsiniz, Azərbaycanda çox xanımlarda 35 yaş üzəri biz bunu görürük. Bir də boyun nahiyəsində olur, doktor, daha çox. Mən onu deyirəm qadınlara ki, siz pasportunuzu özünüzdən gətirmişsiniz. Artıq bu gözünüzün üstündəki mənə nə var, nə yoxu deyir. Yəni, bu qaraciyər daxil öd yollarında durğunluqdan, xolesterin mübadiləsinin pozulmasından xəbər verir və onu yoxlayırıq, görürük belədir. Bu deyir, ay doktor, bizdə bütün bibilərimiz, xalalarım hamısı belədir. Mən dedirəm ki, baxın, siz onu yandırsanız, birazdan bir dəmələ gələcək, amma kökünü həll etsəniz, yavaş-yavaş o solacaq və özünüz də görəcəksiniz ki, artıq o sizi narahat etmir, yəni. O dərəcədə qabarıq gözə çarpmır və ya tamamilə çəkilir, gedir, yenidirsə. Yəni, bir sıra əslində alamətdən. Gəlin, biz əslində qorxulu səslənən bir xəstəlik. Siroz deyəndə insanlar ən belə pis vəziyyəti düşünürlər, hətta ölümü belə düşünənlər var. Çox təəssüf ki, mən bunu qeyd eləməliyəm və bir peşəkar buradadırsa, bu sualı verəcəm. Qaraciyər sirozunun əlamətləri hansılardır, doktor? Qaraciyər bütün, siroz bütün xronik qaraciyər xəstəliklərinin final mərhələsidir, belə deyək. Ən son. Ən son mərhələsidir, amma sirozun özünün də bir neçə mərhələsi var ki, hansı mərhələdə biz artıq pasiyentə gedib qaraciyər transplantasiya etməlisən deyirik. Çünki hər bir siroz xəstə birbaşa transplantasiya göndərilmir. Subkompensator siroz var, kompensator siroz var və artıq sirozun özünün ağırlaşmaları ilə bizə gələn pasiyentlər var. Bunlar varis qanamalarıdır, məsələn, qida borusu qanamaları, qarın boşluğuna asetik mayenin yığılması, eyni zamanda kiçik ulduzcuq şəklində damarların dəri üzərində bariz olaraq görsənməsi. Təxminən qırmızı. Bəli, qırmızı, sanki kiçik kapillarlar, hörümçək toru kimi bəzi dəri nahiyələrində, bəli, bunların yaranması, gözün sklerasındakı sarılığın, dayanıqlı sarılığın olması, bir sıra qaşınmaların olması, xüsusilə gün ortadan sonra. Ötən verilişimizdə biz bununla toxunmuşduq. Bəli, axşama doğru. Və siroz pasiyentlərə mən həmişə deyirəm ki, bir rənginizi görürsünüz torpaq rəngində, sanki boğulmuş buzla sarının qarşılığı olur. Qəhvəyi, yaşıl tonlarda bəli bir boğulmuş rəng olur. Bu da nəyi göstərir? Onu göstərir ki, qaraciyər funksional olaraq işinin öhdəsindən gəlmir. Baxın, nə qədər gözəl bir orqandır. Sadəcə 10%-nin işləməsi yetərlidir ki, biz yaşayaq. Bizə həyat verməsi üçün biz onun 90%-ni öldürsək belə, o 10%-lə bizə xidmət etməyə davam edir. Nə qədər güclü orqandır, doktor. Çox güclü orqandır və də çox, belə deyim də, səbirli orqandır. Bizə səbr edir. Adını yaxşı dedik amma, şef, bos, bir bosdur da yəni. Çünki ürəyin fəaliyyəti belə qaraciyərdən asılıdır. Hər bir şeyin, hər bir şeyin. Hətta ürək, siz qeyd eləmişdiniz ötən verilişdə də, bu dəfə də biraz toxundunuz ki, hətta bir çox ürək xəstəliklərinin yaranmasında belə qaraciyərdə məhz maddələrin mübadilə pozulması durur. Şəkərli diabetlərin kökündə o qədər xəstələrimiz var ki, qaraciyər problemi həll olunduqca zəng edirlər mənə, doktor, mən artıq öz endokrinoloqumdan görüşdüm və mənim insulinimi məsələn dayandırdı, çünki şəkərim artıq əvvəlki qədər yuxarıya qalxmır. Mən deyirəm, çünki prosesin kökü qaraciyərdir. Qaraciyərin qlikaniogenez prosesi pozulmuşdur. Sizin ona görə bu cür idarə olunmayan bir diabetiniz vardır. Təsəvvür edirəm, siz nə qədər sevinirsiniz o pasiyentləri müalicə eləyəndə. İnanın ki, Günayxa, mən pasiyentlərimə həmişə, bəzən mənə bilirsiniz özünüz, bizim insanlar çox sevirlər. Mən hörmət edəcəm deyə bir cümləmiz var da hamımızın. Təşəkkür etməyi sevirik. Bəli, təşəkkür etməyi sevirik biz. Mənə deyəndə deyirəm ki, mənim sən yaxşıyam deyəndə aldığım zövqü sən heç bir maddiyyatla bir tərəziyə qoya bilməsən, sən mənə yaxşıyam de, elə bil ki, mənə dünyanı sizin verirsən. Sizin artıq gününüz gözəl bəli, keçəcək. Və bir də mənə ki, deyir pasiyent, doktor, hər mən namazda sizə dua edirəm. Mən deyirəm ki, nə xoş gözəl o bəndənin halına ki, kimsə onun özünün xəbəri olmadan dualarında ona yer verir. Çünki dua insanın Allahla təkbətək olduğu bir yerdir. Və ora məni daxil edirsənsə, deməli mən sənin həyatında çox önəmli bir yerə sahibəm və mənim üçün bundan böyük bir qiymət ola bilməz, bundan böyük bir dəyər ola bilməz. Çünki o qədər önəmli bir sahəni seçmisiniz. Düşünürəm ki, bu sizin məhz bu sahəyə sevginizdən irəli gəlir. Sizdən çox, bu işıq yayılır da, yəni biləsiz. Ona görə də bax hal-hazırda o qədər suallar var ki, əslində siz mərhələ-mərhələ onların ayrı-ayrı verdiyi sualları cavablamış olursunuz.
olursunuz və doktorumuzla əlaqə yaratmaq istəyənlər, təbii ki, mən bütün sualları səsləndirə bilməyəcəm. Hal-hazırda Bərdədən, Salyandan, Sabirabaddan, Astaradan, Cənub bölgəmizin bir çox belə deyim də, istiqamətlərindən yazanlar var. Doktorumuz Hepatoloji Mərkəz Bay Referans Medical Group'un baş həkimi, tibb üzrə fəlsəfə doktoru, infeksionist, hepatoloq, öz işini sevən, peşəsinə hörmət edən Hicran xanımdır, Hicran Xıdırova. Hər dəfə onun gəlişi bizim efirimizə bir bayram olur. Və mən sizi tanımağıma çox şadam, Hicran xanım. Çünki məndən artıq soruşanda bir qaraciyər problemi yaşananda və yaxud bir şübhə olanda məndən soruşan kimi söyləyirəm Referans Medical Group'da Hepatoloji Mərkəz Bay Referansın baş həkimi Hicran xanıma müraciət edin. Yəni mən bunu yaxınlarıma da məsləhət görürəm. Özümə rəva bilmədiyimi heç kəsə rəva görmərəm. Və sizin insanlığınızdan gələn bir xüsusiyyətdir. Çünki həqiqətən də insan özünə dəyər verir və özünə dəyər verdiyi üçün qarşısında ətrafında hər kəsə dəyər verir. Çox sağ olun, doktor. Bir də gəlin toxunaq, ən çox hansı yaşda pasiyentlərlə qarşılaşırsınız? Hansı yaşda olan insanlar daha diqqətli olmalıdırlar? Mən bugünləri tələbələrimə də deyirəm. Düşünün, mənim ən kiçik yaşlı pasiyentim 4 aylıqdır. Dəhşət. Bəli, 83 yaşında da pasiyentim var. 4 aylıq pasiyentimizin bugün problemi bir genetik qaraciyər xəstəliyidir. Təəssüflər olsun ki, ondan öncə ailə 11 yaşında həmən səbəblə başqa bir evladını itiribdir və hal-hazırda bu körpədə də 4 aylığında eyni problemlər başladığını görəndə artıq bizə müraciət ediblər. Bəzi genetik qaraciyər xəstəlikləri var ki, onlarda müəyyən dərman preparatları ilə vəziyyəti stabil olaraq idarə etmək olur. Amma bəzi genetik problemlər var ki, əlbəttə ki, biz onların qarşısında acizik. Amma nə üçün bunların diaqnostikası çox önəmlidir? Ən azından o ailə üçün o gün həyat bitmir. Ailə davam edir və bunlar artıq sağlam evlat dünyaya gətirməyin genetiklərlə bir yerdə biz onların konsultasiyalarını təşkil edirik. Yolunu öyrənmiş olurlar. Və ən yaşlı xəstəmin 83 yaşı var bu günləri. Və mənim xətrimə WhatsApp-da yazmaq öyrənibdir. Nə gözəl, sizlə yazışır. Mən özünə demişəm ki, baba dayı, mütləq mənim özümə hər axşam bir səs atacaqsan ki, yaxşısa. Mən ona ürək-dirək verim. Sizin səsinizi işləndə mən rahat oluram. O da uşaqlara deyir, mənə hər axşam gətirin telefonu, doktora səs atmalıyam mən. Ki, mən bugün yaxşıyam. Yəni, qaraciyər xəstəliklərinin yaşı yoxdur. Çox təəssüflər olsun. Çox təəssüflər olsun. Çünki biraz biz valideyn olaraq diqqətsizik. Peyvəndlərdən qaçırıq. 4 aylıq dediniz indi hal-hazırda, 4 aylıq. Siz baxın ki, valideynlər nə qədər diqqətli olmalıdırlar. Allah göstərməsin, Allah uzaq eləsin. Yəni, yeni doğulmuş bir körpədir. 4 yeni həyata atılır və belə bir ağır problem. Amma ilk övladlarında yaşandığına görə onlar artıq ünvanı biliblər, müraciət etmək üçün. Yəni, biliblər ki, qara ciyərlə bağlıdır. Amma baxın ki, nə qədər valideyn bundan bir xəbərdir, xəbərsizdir. Ona görə xəstələrimizin bir Wilson-Kanavalov deyə bir xəstəliyimiz var, mis çökməsi. Orada ən böyük əlamətlər nevroloji əlamətlər olur. Əllərin qıcı olması, ağızdan su gəlir, xəstə çox agresiv olur. Belə xəstə hara gedəcək? Nevropatoloqa, düzdür. Amma əsas məsələnin kökü hardadır? Qaraciyərdəki mis çökməsi. Mən çox təşəkkür edirəm sizə, doktor. Düzdür, sizlə söhbətdən doymadım. Əminəm ki, tamaşaçılar da çox bəyəndi. Ən azı onların mesajları bunu göstərdi və doktorla əlaqə yaratmaq istəyənlər 077-526-0033 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Hepatoloji Mərkəz Bay Referans Medical Group'un həkimi Dr. Hicran Xıdırova, baş həkim, tibb üzrə fəlsəfə doktoru, infeksionist, hepatoloq idi qonağımız. Bir daha təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Efirinizdə yer verdiyinizə görə və dinlədiyinizə görə. Çox sağ olun. Sonda mənim təşəkkürlərim olacaq. Ağ çiçəyimə, daim tərs çiçəklərlə bizlə bərabərdir. Geyimimə görə Las Vegas mağazasına və komandasına təşəkkürlər. Saç düzümüm və makiyajım isə Eliyana xanımın əlişidir. Sabah da 12:30-da canlı-canlı qarşınızda olacaq. Gününüz, ayınız sağlam olsun. Sağlam gün, ay.